Fədakarlığın ölçüsü olmalıdır mı? Belə fikirləşsək. Fədakarlığın bir ölçüsü var. Əlbəttə ki, bəzən ailədən görürsən ki, nişanlılıq dövründə insanlar deyir, mən buna bu qədər fədakarlıq elədim, fədakarlıq göstərirəm, fədakarlıq göstərirəm. Amma insan buna qarşı çox soyuqqanlı və buna qarşı diqqətsizdir. Və mən bundan sonra fədakarlıq ona göstərməyəcəm. Tam ki, ailənin içində evli insanlardır, fədakarlıq eləyir, gecələr yatmır, yəni oyanır, uşağa baxır, nə bilim, digər işləri görür. Ki, yoldaşı sabah işə gedəcək, əziyyət çəkməsin, yuxusuz qalmasın. Amma mənə elə gəlir ki, bu fədakarlıq yəni ifrata varmamalıdır. Yəni, fədakarlıq dediyimiz zaman insanlar bu fədakarlıq göstərən insanlardan sui-istifadə eləməməlidir. Yəni, sui-istifadə elədiyi zaman qarşı tərəf fədakarlıq eləməkdən artıq çəkinəcək. O başa düşəcək ki, o fədakarlıq artıq ölçüsünü qoymaq məcburiyyətindədir. Yəni, o başa düşəcək ki, artıq bunun fədakarlığından sui-istifadə edirlər və bu da onun qəlbini qırır. Ona görə o ölçü qoymaq məcburiyyətində olur. Mənə gəlir ki, ailədə hər iki tərəf fədakarlığın ölçüsünə diqqət eləməlidir. Yəni, hər iki tərəf ölçünü saxlamalıdır. Yəni, qadın fədakarlıq göstərirsə, kişi də fədakarlıq göstərməkdən çəkinməməlidir. Yəni, həmişə qadın fədakarlıq göstərəməz və yaxud da həmişə kişi fədakarlıq göstərə bilməz. Yəni, insan bunu oturub fikirləşməlidir. Özü özünü hesaba çəkməlidir, özü özündən düşünməlidir. Özünə bir sual verməlidir. Ona görə insanlar məcbur olur fədakarlıq ölçüsünü qoymaq məcburiyyətində olur və bu da ailənin içində yaşamağına sıxır insanı, insana pis təsir göstərir. İnsan ruhunu incidir, insan qəlbinə pis gəlir. Və insan bu zaman artıq məcbur olur oynamağa başlasın bu fədakarlığa, yalandan eləməyə başlasın. Ona görə diqqətli olmamız bu işdə çox vacibdir.